Ukraynanın paytaxtı Kiyev şəhərində partlayış baş verib. Yeni Sabah AS xəbər verir ki, bu barədə Kiyev şəhər hərbi administrasiyası məlumat yayıb. Bildirilir ki, keçmiş zavodun ərazisində baş verən partlayış nəticəsində 3 nəfər həlak olub. Hadisə zamanı daha 6 nəfər yaralanıb. 5 nəfər xəstəxanaya yerləşdirilib. İlkin məlumatlara görə, paytaxtın Darnitsa rayonunda qeydə alınan hadisəyə səbəb qaz balonu partlayışı olub. Türkiyədə zəlzələdə həlak olanların sayı 17.134-ə çatıb, 70.347 nəfər yaralanıb. Yeni Sabah AS xəbər verir ki, bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, Millət Vəkili Qüdrət Həsənquliyevin Xalq Cəbhəsi AS saytına müsahibə verib. Yeni Sabah AS həmin müsahibəni təqdim edir. Qüdrət bəy Ermənistan və İranın Azərbaycan-Ermənistan sərhədlərində təxribatlara hazırlaşdıqları barədə məlumatlar yayılır. Siz necə düşünürsünüz? İndiki ərəfədə belə təxribatların törədilməsi nə dərəcədə realdır? İlk növbədə Türkiyədə baş vermiş zəlzələdə on minlərlə insanın həyatını itirməsinə görə bütün Türk dünyasına dərin hüznlə başsağlığı verirəm. Düşmənlər sevinməsin. Əminəm ki, Türkiyə və Türk dünyası bu sınaqdan daha da güclənmiş və bütövləşmiş çıxacaq. Sualınıza cavab olaraq onu deyə bilərəm ki, İran münaqişəyə hərbi müdaxilə üçün çoxdan əlverişli şərait arayır. İndi düşünə bilərlər ki, belə bir imkan yaranıb. İran görür ki, Türkiyə ilə Qərb arasında münasibətlər rəvan deyil və Qərb bütün vasitələrlə Ermənistana kömək etmək istəyir. Bizim təbii müttəfiqimiz Türkiyənin isə başı zəlzələnin fəsadlarının aradan qaldırılmasına qarışıb. Düşünürlər ki, belə vəziyyətdə İranın Ermənistan tərəfdən münaqişəyə qatılması Qərbin onlara təzyiqini azaldar, onlar da bundan istifadə edib, həm nüvə proqramını, həm də daxildə repressiyaları genişləndirib, orta əsrlərə xas olan teokratik rejimlərinin ömrünü uzada bilərlər. Ermənilərin türklərə olan nifrəti, revanş götürmək hissi onları sağlam mühakimə yürütmək qabiliyyətindən məhrum edib və hər cür avanturaya sövq edir. Belə bir təxribat baş verərsə bizim cavabımız necə olmalıdır? Bu halda onlara ciddi əksərbə vurulmalı, Qarabağda erməni sakinlərin yaşadığı ərazilərimizdə dövlət suverenliyi bərpa olunmalı, nəhayət ki, bölgəyə inkişafa yol açacaq sülh gəlməlidir. Bunun üçün dərhal daxili qoşunlar Xankəndiyə daxil olmalıdır. Zəngəzurdan Naxçıvana 10 noyabr 2020-ci il üç tərəfli sazişə uyğun olaraq açılmalı olan yolların tikintisini təmin etmək məqsədi ilə tədbirlər görülməlidir. Yəni, avtomobil və dəmir yollarının bərpa edilməli olduğu ərazi silahlı qüvvələrimiz tərəfindən müvəqqəti nəzarətə götürülməli və müəyyən təminatlar əsasında qeyd etdiyim sazişə uyğun olaraq yolların təhlükəsizliyini təmin etməyə məsul olan Rusiyanın nəzarətinə verilməlidir. Ermənistanın baş naziri Nikol Paşinyan parlamentin iclasında Azərbaycanla sərhədlərə kimin deyil, Avropa İttifaqı müşahidəçilərinin gətirilməsinin səbəbləri barədə danışıb. Aspolitika Info erməni mediasına istinadla xəbər verir ki, Paşinyan dolayısıyla bu addımı kimlə Azərbaycanı qarşı-qarşıya qoymaq cəhdlərinin baş tutmadığı üçün attığını etiraf edib. Paşinyan iddia edib ki, güya, kütümdən onlar üçün prinsipial məsələyə aydınlıq gətirilməsini Ermənistanda məsuliyyət zonasını dəqiqləşdirməyi xahiş ediblər. Yəni, bizə desin ki, Ermənistan Respublikasını hansı sərhədlərdə təsəvvür edirlər? Bu sualın dəqiq cavabını ala bilmədik. Əslində isə Paşinyan hələ delimitasiya olunmayan sərhəddəki mübahisəli ətrazilərin Ermənistana aid olduğunu iddia edərək, kimlik qüvvələrinin ora yerləşdirilməsinə və beləliklə Azərbaycanla üz-üzə gəlməsinə cəhd edirdi. Kimliyə üzv dövlətlər bundan imtina etdiyindən Paşinyan Ermənistanı Avropada bazara çıxardı. Paşinyan isə bunu Avropa İttifaqının mübahisəli əraziləri, Ermənistan ərazisi kimi tanıması kimi izah edir. Digər tərəfdən, ay missiyası göndərmək ona görə mümkün oldu ki, Praqada dörd tərəfli görüşdə ay Ermənistan ərazisini dəqiq cızdı. Yəni dedilər ki, onlar Ermənistan Respublikasının xəritəsini belə təsəvvür edirlər. Yaxud da biz dedik, onlar bunu nəzərə alaraq təsdiqlədilər. Onlar bu ərazinin monitoringi üçün gəlirlər.
Paşinyan ay müşahidəçilərinin Ermənistana yerləşdirilməsi məsələsində daha bir incəliyə toxunub. Onun sözlərinə görə güya ay müşahidəçilərinin Ermənistana göndərilməsi qərarı verilənə dək Bakı Ermənistanı Rusiya ilə birlikdə Azərbaycana qarşı təcavüzə hazırlaşmaqda ittiham edib. Qərb tərəfdaşlarımız da bizə çəpəki baxmağa başlamışdılar, deyirdilər ki, siz gerçəkdən də aqressiv hərəkətlərə hazırlaşırsınız, çünki Rusiya və Ermənistan əskərlərini sərhədə yığırsınız. Azərbaycana hücuma hazırlaşırsınız, azərbaycanlılar yüksəklikləri tutmağa çalışırlar ki, vəziyyəti balanslaşdırsınlar. Biz də dedik ki, lap yaxşı, gəlin yerində baxaq, görək, bütün bunlar reallığa uyğun gəlir, yoxsa yox, Paşinyan qeyd edib. Paşinyan növbəti dəfə saxtakarlıq edərək, kommunikasiyaların açılmasına hazır olduğunu iddia edib. Ancaq yenə də Zəngəzur dəhlizi ilə bağlı öhdəliklərini yerinə yetirmək istəmədiklərini bildirib. Buna haqq qazandırmaq üçün isə 2020-ci ilin 9 noyabr atəşkəs bəyanatında dəhliz sözünün yazılmamasını bəhanə edib. Xatırladaq ki, Avropa İttifaqı ötən ilin oktyabrdan dekabrına dək Azərbaycan-Ermənistan sərhədinə 2 aylıq missiya yerləşdirilib. Qurum 2023-cü ilin yanvarında Ermənistan-Azərbaycan sərhədinə yeni missiya göndərəcəyini açıqlayıb. Rəsmi Bakı 2 aylıq missiyadan fərqli olaraq bu missiyanı təsdiqləməyib, öncədən razılaşdırılmadığını bəyan edib. Türkiyədə baş verən faciəvi zəlzələdən sonra əhali arasında qorxu və təşviş halları çoxalıb. İnsanlar hər an zəlzələ olacağını düşünür, ehtiyat tədbirləri görürlər. Bu vəziyyətdə sosial şəbəkələrdə fəlakət ssenariləri yazanlar da az deyil. Kimi Azərbaycanda da dəhşətli zəlzələnin olacağını iddia edir, kimi insanları ehtiyatlı olmağa səsləyir. Mövzu ilə bağlı Yeni Sabah AZ-a danışan tanınmış media eksperti, hüquqşünas Ələsgər Əhmədoğlu insanların qorxusunun heç də yersiz olmadığını deyib. Bu ictimai əhəmiyyətli hadisənin kölgəsində ölkəni gözləyən təhlükənin sorğulanmasıdır. Bakı altından fay xətti keçdiyinə görə zəlzələ zonasıdır. Bu tip mühakimələr demokratik cəmiyyət üçün zəruridir. Cəmiyyətin diqqətini nəzarətsiz inşaata çəkmək üçün ifadə azadlığı bu tip mülahizələri qoruyur. Bunun cəzası olmaz, yoxdur. Paytaxtda çox mənzilli binalarda qanunsuz artırmaların edilməsi demək olar ki, ənənə halını alıb. Bugün paytaxtın müxtəlif rayonlarında, xüsusən Sovet dövründə tikilmiş binalarda bu hallara rast gəlmək olur. Bu hallar daha çox aşağı mərtəbələrdə qeydə alınır. Bu artırmalar həyətlərə, binların giriş-çıxışlarına sirayət etsə də, kimsə bugünə qarşı həmin tikililərin qarşısını ala bilməyib. Hüquqşünas Bakı şəhərindən çəkdiyi bəzi köhnə binaların fotolarını bölüşərək onların təhlükə mənbəyi olduğunu bildirib. Bu şəkilləri şəhərdə mən çəkmişəm. Bəli, zəlzələdə bu fəlakət doğrudan da gəlirəm deyir.